Hər vaxtınız xeyir olsun. Kanal 13 Nefrində xəbərləri izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Azərbaycanın Xalq Cümhuriyyəti günü qeyd olunur. 102 il bundan öncə 1918-ci il may ayının 28-də Milli Şuranın birinci iclası keçirildi və iclasda Azərbaycanın müstəqil dövlət elan olunması haqqında tarixi qərar qəbul edildi. Elə həmin iclasda yeni demokratik dövlətin yaranması faktının hüquqi cəhətdən təsbit edən Azərbaycanın istiqlaliyyəti haqqında akt qəbul edildi. 1917-ci ildə Rusiyada baş vermiş fevral inqilabı nəticəsində Çar imperiyası devrilməsindən sonra ölkədə çarizmi məzlum vəziyyətə saldığı xalqların milli hərəkatı başlandı. 1918-ci il mayın 28-də Azərbaycan Xalq Cumhuriyyəti Müsəlman Şərqində ilk dünyəvi demokratik dövlət yaradıldı. Bu hadisə Respublika Azərbaycanları tarixi yaddaşında Azərbaycan dövlətçiliyinin ilk təcrübəsi kimi iz qoydu. Azərbaycan Xalq Cumhuriyyəti Şərqdə ilk parlamentli respublika və ilk demokratik, hüquqi və dünyəvi dövlət nümunəsi idi. Azərbaycan müvəqqəti hökumətinin ilk başçısı isə Fətəli xan Xoyski idi. 10 gün Milli Şura Tiflisdə işlədikdən sonra Gəncəyə köçürüldü. Yalnız 1918-ci ilin sentyabrında Türkiyə ordusunun rəhbərliyi ilə Bakı Daşnak Rus qüvvələrdən təmizləndikdən sonra Milli Hökumət Gəncədən Bakıya köçdü. Qeyd edək ki, müstəqil Azərbaycan Cumhuriyyəti qısa ömründə böyük nailiyyətlər və qalibiyyətlər əldə etdi. İlk dəfə qadınlara seçim hüququ tanıyan və qadın-kişi bərabərliyini təmin edən cümhuriyyət, o cümlədən milli ordu, milli pul, demokratlaşma, milli bank, azad seçkilər, beynəlxalq əlaqələr və beynəlxalq ictimaiyyət tərəfindən Azərbaycan istiqlalının rəsmiyyətə tanınması, Azərbaycanın bütövlüyünü təmin etmək, iqtisadi islahat və digər islahatları müstəqil Azərbaycan Cümhuriyyəti təmin edib. Azərbaycan Demokratik Respublikasını rəsmi surətdə tanıyan ilk dövlət isə Osmanlı dövləti olub. 1918-ci il 9 noyabr tarixində Məmməd Əmin Rəsulzadənin təklifi əsasında Azərbaycan Demokratik Respublikasının 3 rəngli bayrağı qəbul edilib. O zamana qədər Azərbaycan Demokratik Respublikasının bayrağı isə qırmızı rəngdə olub. Azərbaycan Demokratik Respublikası gərgin və mürəkkəb ictimai-siyasi şəraitdə cəmi 23 ay fəaliyyət göstərə bildi. Təəssüflər olsun ki, müstəqil Azərbaycan Cumhuriyyəti 2 yaşına çatmadan bolşeviklərin hücumuna məruz qalıb, müvəqqəti olaraq devrildi. Sovetlər Birliyi Azərbaycanı məcburi surətdə öz tərkibinə daxil etdi. Bolşeviklər tərəfindən devrilməsinə baxmayaraq, istiqlal ideyası yenilmədi və 1991-ci ildə Sovet imperiyasının dağılması ilə Azərbaycan yenidən öz müstəqilliyini elan etdi. Gürcü yepiskop Marnioli'də Nəriman Nərmanovun abidəsinin sökülməsini tələb edir. Mayın 24-də Marnioli və Hucabi yepiskopu Georgi bazar günü ibadət zamanı Gürcüstanın əsasən Azərbaycanlı əhalinin yaşadığı Marnioli şəhərində Nəriman Nərmanovun abidəsinin təmiri məsələsinə toxunub. Biz abidənin sökülməsini istəmirik, çünki Azərbaycana aiddir. Fili Maxaradzə, Orjonokidzə də belə satqınlardan olub. Biz onların abidələrini sökdük. Onlar Sovet repressiya maşınının bir hissəsi idilər. Çox adamları güllələmişdilər, repressiyalar etmişdilər. Nəriman Nərmanov da bizim ərazi bütövlüyümüzün pozulmasına böyük töhfə vermiş şəxsdir, deyə yepiskop Georgi bildirib. Qeyd edək ki, abidənin bərpası Marnioli meri Zaur Dargallının təşəbbüsü ilə həyata keçirilib. Onun qərarı bir mənalı qarşılanmayıb. Nəriman Nərmanov Sovet dövrünün görkəmli Azərbaycanlı xadimi, bolşevik və inqilabçı olub. Abidənin dövlət vəsaiti hesabına reabilitasiyası gürcü keşişi qəzəbləndirib. Şəhər meri bunu necə özünə rəva görə bilər? Mən tam qətiyyətlə deyirəm. Biz adekvat müddət veririk ki, onlar bu Sovet simvolunun, bu Sovet şəxsiyyətinin abidəsinin qanuna uyğun olaraq sökülməsinə başlasınlar. Mer öz səhvini etiraf etməli və üzr istəməlidir, deyə gürcü yepiskop vurğulayıb. Xatırladaq ki, Nəriman Nərmanov Azərbaycanın ictimai və siyasi xadimi, Xalq Xarici İşlər Komissarı və Azərbaycan SSR Xalq Komissarları Sovetinin sədri olub. SSR Mərkəzi İcariyyə Komitəsinin ilk rəhbəri olub. Ramil Səfərov xaricdə və Azərbaycanda yaşayan separatçı fəalların onun haqqında sosial şəbəkələrdə məqalələr dərc etməsinə münasibət bildirdi.
Saytların əksəriyyəti Avropa İnsan Hakları Məhkəməsinin qərarını düzgün tirajlamadığını bildirən Ramil Səfərov, eyni zamanda xaricdə və Azərbaycanda yaşayan separatçı fəalların onun haqqında sosial şəbəkələrdə məqalələr dərc etməsinə də münasibət bildirdi. Ramil Səfərov daha sonra bu fikirləri səsləndirdi. O şəxslərin fikirləri mənim üçün əhəmiyyətli deyil. O şəxslər çıxıb desəydi ki, biz Ramil Səfərova dəstək, mənim üçün təhqir olardı. Azərbaycan cəmiyyəti də, dövləti də nə etdiyini çox yaxşı bilir. Qeyd edək ki, 2012-ci ildə Macaristan hökuməti Azərbaycanın müvafiq müraciəti üzrə Ramil Səfərova Azərbaycana təhvil verib. O Azərbaycanda əfv olunub. Həmin vaxt vəfat etmiş erməni hərbiçinin ailəsi Avropa İnsan Hakları Məhkəməsinə şikayət edib. Ərizəçilər iddia edirdi ki, hərbiçinin Azərbaycanda əfv edilməsi İnsan Hakları üzrə Avropa Konvensiyasının 2-ci maddəsinə uyğun olmayıb. Ərizəçilər bundan əlavə Ramil Səfərovun Azərbaycanda həbs cəzasının qalan hissəsinin çəkəcəyi mövzusunda məcbur edici təminat almadan Azərbaycan tərəfinin tələbini təmin etməsi ilə Macaristanın da konvensiyanın 2-ci maddəsini pozduğunu iddia edirdilər. Xatırladaq ki, Azərbaycan ərizəçilərə 15.143.33 funt sterling təzminat ödəməlidir. Təzminat xərc və məsrəflərə görədir. Bu isə Azərbaycan hökumətinin iddiaçıların məhkəmə xərclərinin ödənməsindən ibarətdir. Onda qeyd edək ki, ermənilərin digər iddiaları isə rədd edilib. Jurnalistlərin binasındakı mənzillər satışa çıxarıldı. Belə ki, Respublika Baş Prokurorluğu jurnalistlərin binası ilə bağlı araşdırmaya başladıqdan sonra sakinlər tərəfindən mənzillərin satışa çıxarılması prosesi sürətləndi. Son günlərdə jurnalistlərin binasında bir neçə mənzil sahibi tərəfindən satılır. Onların bir hissəsi alqı-satqı saytlarına yerləşdirilib. Xatırladaq ki, jurnalistlər üçün nəzərdə tutulan mənzillərin ədalətsiz bölgüsü ilə bağlı Prezident İlham Əliyevə müraciət edən bir qrup media işçisi Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə İdarəsinə çağırılıb. Müraciətə imza atan 31 media işçisi ayrı-ayrılıqda idarədə dindirilir. Korrupsiya İdarəsinə çağırılan jurnalistlər Prezidentin sabiq köməkçisi Əli Həsanov, Kütləvi İnformasiya Vasitələri Dövlət Fondunun sabiq icraçı direktoru Vüqar Səfərli və Mətbuat Şurasının sədri Əflatın Amaşova cinayət işinin başlanmasını istəyir. Bəzi taksilərin fəaliyyətinə məhdudiyyət qoyuldu. Belə ki, şəffaf ara kəsmələri olmayan taksilərin şəhərlər arası sərnişin daşımasına icazə verilməyəcək. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin İctimaiyyət Əlaqələr Sektorunun müdiri Nurida Allahyarova regionlarda avtobuslar və taksi mini avtomobillərinin salonlarında şəffaf ara kəsmələrin quraşdırılması işinin yekun mərhələdə olduğunu bildirdi. Regionlarda koronavirus epidemiyası əleyhinə zəruri tədbirlər barədə maarifləndirici və məlumat xarakterli aksiyalar isə davam edir. Sosial məsafənin qorunması, tibbi maskalardan və əlcəklərdən istifadə edilməsi vacib olduğunu xatırladan məlumatlar dayanacaqlarda və avtobusların salonlarında sərnişinlərə təqdim edilir. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin regional şöbələri üzrə müfəttişləri sutkanın müxtəlif saatlarında dayanacaqlarda və avtobus salonlarında sərnişinləri lazım olduğu təqdirdə tibbi maskalarla təmin etdiklərini bildirən Nurida Allahyarova, həmçinin şəffaf ara kəsmələri olmayan taksi mini avtomobilləri ilə şəhərlər arası sərnişin daşınmasına icazə verilmədiyini də vurğuladı. Ukraynanın ölkəmizdəki səfirliyi Azərbaycan xalqını Respublika günü münasibəti ilə təbriki böyük marağa səbəb oldu. Belə ki, Azərbaycan himni Ukrayna dilində oxundu. Ukraynanın ölkəmizdəki səfirliyi Azərbaycan xalqını Respublika günü münasibəti ilə təbrik etdi. Səfirliyin Azərbaycan himnini Ukrayna dilində təqdim etməsi isə böyük marağa səbəb oldu. Bu barədə isə səfirliyin rəsmi YouTube kanalında məlumat verilib. Sonda isə Ukrayna səfirliyi qardaş Azərbaycan xalqını Respublika günü münasibəti ilə təbrik edir deyə not qeyd olundu. Horibni kray, horibni kray, Azərbaycan. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.